Azərbaycan əskərinin qətiyyətlə atdığı bu addım tarixi ədalətin möhürü, marşı isə haqqın səsidir. Görüntü ötən il, dekabrın 10-da 44 günlük müharibədən qalib çıxmış Azərbaycan ordusunun zəfər paradındandı. Bu paradda bir nəfərə kimi zəfərə gedən yolun istiqaməti də, bələdçisi də bəlli idi. Məqsəd yönlü qələbə və öz məqsədinin yönlüsü Ali Başkomandan İlham Əliyev. İndi o, 17 il ərzində səsləndirdiyi fikirlərin, verdiyi vədlərin ən uca məqamındadır. Bu məqam həm də ata vəsiyyətinin yerinə yetirilmə faktıdır. Çünki əzəli Qarabağ torpağı yenidən Azərbaycana qaytarıldı. Əlqərəz, tribuna qarşısında Prezident İlham Əliyev çıxış edir və onun dediyi bu sözlər yeni proseslərə start verəcəyindən xəbər verirdi. Mövzu digər Azərbaycan torpağı, Zəngəzurdur. Əslində, Ermənistanın agresiv təcavüzkar siyasəti hələ 80-ci illərin sonlarından başlamışdır. O vaxt indiki Ermənistan Respublikasında yaşamış 100 minlərlə Azərbaycanlı öz dədəbaba torpaqlarından didərgin salındı. Zəngəzur, Göyçə, İrəvan mahalı bizim tarixi torpaqlarımızdır. Prezidentin gələcək üçün etdiyi bu çıxışı eyni zamanda keçmişə dayanır. 2016-cı ildə onun Naxçıvana Azərbaycan Respublikası tərəfindən Muxtar Respublika statusu verilməsinin 90 illiyi ilə bağlı keçirilən yubileydə səsləndirdiyi fikirləri də bunu təsdiq edir. Azərbaycanın əzəli torpağı olan Zəngəzuru Azərbaycandan ayırıb Ermənistana vermişdilər. Bu, böyük ədalətsizlik idi. Çünki Zəngəzur tarixi, əzəli Azərbaycan torpağıdır. Zəngəzurun o vaxtki əhalisinin mütləq əksəriyyəti azərbaycanlılar idi. Ölkə başçısının dedikləri utopiya yox, gerçəklikdir. Tarixi vərəqləri çevirdikcə, haqq yazıları da bunu ispat edir. Bundan əlavə, o zamanlar Yelizavetpol quberniyasının qəzası olan Zəngəzurdakı ərazilərin adları da türk mənşəlidir. Hətta Zəngəzurun bəzi ərazilərində Ağqoyunlu və Qaraqoyunlu dövlətlərinin adları ilə bağlı toponimlər də mövcuddur. Məkanın adı 100 ilə yaxın Atabəylər dövlətinin tabiçiliyində olan türk mənşəli Zəngənə tayfəsi ilə bağlıdır. Bugün ermənilərin adlarına çıxdığı Sünik də Zəngəzurun əvvəlki qədim adıdır. Bu yerlərə ermənilərin köçürülməsi haqqında məlumat 19-cu əsrin 30-cu illərində verilir. Zəngəzur mahalı əzəli Azərbaycan torpağıdır. Sovet hökuməti qurulduqdan sonra ərazisi təxminən 7,8 kvadrat kilometr olan və 7 bölgədən ibarət olan ərazinin bir hissəsi, yəni Gorus, Qafan, Sisiyan, Mehri qeyri-qanuni olaraq Ermənistana verilib, digəri Qubadlı, Laçın və Zəngilan isə Azərbaycanda qalıb. Eyni zamanda orada Şurluxunun adı da çəkilir. 1830-cu illərin siyahı almasında Şurluxunun adı da orada çəkilir. Sonra eyni zamanda Şurluxu ilə bərabər Gorus da vardı o zaman, deyək ki, Qafan da vardı, Qafan dərəsi deyilən bir əyalət vardı ki, məsələn, bir dərədə Qafan dərəsində 40 kənd vardı. Heç orada erməni deyilən insan bənin nətər deyirlər, yox idi. Şurnuxu, bu yer haqqında daha çox bu ifadə işlənilir. Qarabağın Şuşası, Zəngəzurun Şurnuxu. Çünki hər ikisi strateji əhəmiyyətə malikdir. Gözəlliyi ilə diqqət cəlb edən məkandır. Kəndin adı Şırnov, Şurnox sözlərindən götürülüb. Hətta bəzi mənbələrə görə kəndin adı elə ərazidəki şəlalənin səsinin təqlididir. Məkanın adının sonundakı U hərfi mənsubluq elementini ifadə edən bir şəkilçidir. Bu kənd birmənalı şəkildə Azərbaycan ərazisi olduğu halda zəbt olunaraq qeyri-qanuni şəkildə Ermənistanın Gorus rayonunun inzibati tabiliyinə verilib. Ərazi Gorus-Qafan magistral yolunun ortasında yerləşir. Kənd rayon mərkəzindən 29 kilometr məsafədə yerləşir və strateji üstünlüyü var. Şuşa nə qədər Qarabağda böyük rola malikdirsə, təsir dairəsinə malikdirsə, Şurnuxu bu ərazidə son dərəcə strateji əhəmiyyət baxımından deməli o rolu oynayır. Şurnuxu Zəngəzurun şuşasıdır desə, təbii ki, səhv eləmiş olmalıdır. Ermənistan ərazisində hesab olunan, erməni kəndi kimi təqdim olunan bu kənd erməni ilə Qafandan Gorusa gedən yolların keçid yeri oradandır. Elə bərədir ki, o bərədə dayanıb, deməli, bir quşu da buraxmamaq olar. O dərəcədə Şurnuxu strateji mövqəyə malik olan
bir kentdir. 1988-ci ildəki onlar mono etnik bir respublika yaratmaq fikrində idilər və buna da demək olar ki, nail oldular. Ermənistandan yüz minlərlə Azərbaycanlılar məcburi qaydada qovub çıxartdılar. O zaman bu kənd haqqında da təbii ki, düşünürdülər ki, ora erməniləri yerləşdirsinlər. Mən orada müəllim işləyərkən həmin kənddə və dəfələrlə mən onu şahid olmuşdum ki, ermənilər bu kəndi bir avtobusda gedib gələndə belə də dəfələrlə bildirirdilər ki, bu kənd onsuz da sanatoriya olacaq, ermənilər burada istirahət edəcəklər. Bu fikirlər sadəcə olaraq xülyə olaraq qalıb. Bunu Mirşahin Ağayevin təqdimatında Real TV-nin efirində yayımlanan Azadlığın Ad Günü filminin Zəngəzur, Şurnuqdakı kadrlarından görmək olar. Ərazinin əvvəlki gözəlliyindən əsər alamət qalmayıb. Quruculuğu yox, dağıtmağı qarşısına qoyan ermənilər digər ərazilər kimi buranı da tanınmaz hala salıb. Qonaq nə varsa yerləşdiyi evi, mənzili tərk edib, həmin ərazini əsl sahiblərin, gerçək sahiblərin ixtiyarına buraxmalıdır. Biz buradayıq, Zəngəzurda, Qubatlıda, Şurnuqda. Ömrünün 5 ilini Şurnuqda fizika müəllimi kimi çalışan və Şurnuqu kəndinin sakini olan Əhliyə bəy deyir ki, o zamanlar kəndin azərbaycanlı gənclərinə, ziyalılarına, Ermənistan və Gorus rayonunun inzibati rəhbərliyi tərəfindən heç bir şərait yaradılmır və onlar işlə təmin olunmurdular. Bu səbəbdən həmin adamlar öz perspektivləri naminə ünvan olaraq Bakını seçirdilər. Ermənilər həmişə bu kəndin inkişafına bir qədər belə desək ki, qərəzli münasibət göstərirdilər. Baxmayaraq ki, kənd sakinləri çox böyük ruh yüksəkliyi ilə həmin kənddə yaşayırdılar, işləyirdilər, çalışırdılar. Kənddəki məktəb o ərazidə yeganə orta məktəb idi. Əslində o zamanlar ermənilərin bu məkirli siyasəti onların niyyətindən xəbər verirdi. Lakin gəlin tarixi paradoksa baxaq. Cənab Prezident İlham Əliyev dəfələrlə çıxışları zamanı Azərbaycanın vətəndaşları olacaq ermənilərin bu hallarla qarşılaşmayacağını, onların rahat həyat yaşayacağını qeyd edir. Bu, bizim həm üstünlüyümüz, həm də gücümüzün göstəricisidir. Yəni, dəmir yumruq düşmənin xoş niyyətini görəndə şəfqətli əllərə çevrilir. Bugün Şurnuxu öz əzəli ünvanına, Azərbaycana qayıtdı. İndi orada bu əskərlər yox, doğma vətən övladları xidmət edir. Biz artıq Zəngəzurda, Şurnuxudayıq. Yerdə erməni əskəri qorxudan əsəndə göydə Azərbaycan bayrağı qürurla əsir.